Hoş gördüm Meydan TV'nin hürmetli tamaşaçıların. Sizin de jurnalist Natiq Cavadlıdır. Həm söhbətim isə prezidentliyə namizədliyini irəli sürən Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyevdir. O, biologiya elmləri namizədidir. Eyni zamanda Hafiz Hacıyev 2003, 2008 və 2013-cü il prezident seçkilərində iştirak edibdir. Bugün isə Azərbaycanda, artıq Azərbaycan cəmiyyətində 5 fevral prezident İlham Əliyevin sərəncamı ilə aprelin 11-də növbədən kənar seçkilər keçiriləcək. Xoş gördük Hafiz bəy. Çox sağ olun, xoş gününüz olsun. Sizi Meydan TV-nin efirində görməyə şadıq. Çox sağ olun, təşəkkür edirəm. Hafiz bəy, 11 aprel prezident seçkisində özünüzə rəqib kimi görürsünüz? Özümə rəqib bugünkü ölkə prezidenti İlham Əliyevi görürəm. Yəni, düşünürəm ki, hər halda bundan başqa mənə rəqib ola biləcək üçüncü bir adam yoxdur. Hər halda bizim ikimizin aramızda böyük bir yarış gedəcək. Ona görə ki, müxalifətin partiyasını bir sədri kimi mən bu seçkilərdə iştirak edirəm. Yəni, Azərbaycan cəmiyyətində bilirsiniz ki, son illər korrupsiya qarşı, rüşvət xoruna qarşı, məmur öz başına qarşı ən kəskin mübarizə aparan bir partiya sədri, lideri varsa, o da Hafiz Hacıyev olubdur. Ona gələcək, yəni digər namizədləri alternativ hesab etmirsiniz? Görə bilmirəm. Siz bildirmişsiniz ki, hər halda mən prezident seçiləcəyəm və düşünürəm ki, İlham Əliyev bu dəfə mənə güzəşt edəcək. Niyə hər halda və niyə düşünürsünüz ki, məhz Əliyev sizə güzəşt edəcək? Nədir onu, əsaslandıra bilərsiniz? Bəli, əsaslandıra bilərəm. Mən düşünürəm ki, Azərbaycan cəmiyyətində belə bir əhval-ruhiyyə var ki, bir nəfər bu qədər hakimiyyətdə olmasını insanlarımız, cəmiyyətimiz qəbul edə bilmir. Yəni, burada bugünkü dövlətçinin qorunub saxlanmasında, bugünkü ölkədəki müəyyən məsələlərin həllində hər halda mən özümü daha konstruktiv və daha radikal gələcəkdə adımlar atmasını özümdə cürət hiss edirəm. Və düşünürəm ki, İlham Əliyevin qoyduğu o siyasi kurs davam etməlidir və davam etdirmək də lazımdır. Yəni siz seçirsiniz, Əliyevin apardığı kursu davam etdirəcəksiniz, hə? Bəli, orada kurs deyəndə dövlətçilik məsələsini mən əsasdıram. Yoxsa ki, orada rüşvət xorlara, korrupsiyalarlara mən bağışlamayacağım bunu. Onlar ki, ölkəni dağıdıblar, talan ediblər. Komanda təbii, komanda bir mənalı şəkildə dəyişməlidir. Bu qocalar evi buraxılmalıdır və onların bugünə qədər Azərbaycan xalqından uğradıqları var dövlət əllərindən alınmalıdır. Bu söhbət burdan bundan gedir. Məsələn, onlar düşünməsin ki, bilirsən necədir, İlham Əliyev həddindən artıq humanist bir insandır. Məsələn, mən onunla görüşdən sonra bu qənaətə gəlmişəm. Siz onunla görüşürsünüz, belə qardaşız adlandırırsınız. Təbii, mən həmişə qardaşımdır, mən bunu rəqib olsaq da, bu elə bir əhəmiyyət ki, bilirsən, mən dosta, qardaşa qardaş demişəm, düşmana düşman demişəm. Mən düşünürəm ki, biz əgər Azərbaycanda gələcəkdə bu, belə deyək, vətəndaş müharibəsi olmasın, müəyyən indi xaricdə, Avropa dövlətlərində bizim əksimizə gedən o kampaniyalarda bizi yanıyırlar, ay filan heykəlləri aşıracaq, bunun qorunması üçün Hafiz Hacıyev lazımdır. Yəni, burada bir sənə tərdir, biz həm də Dağlıq Qarabağın alınmasında mənim bir nömrəli xidmətim ola bilər. Bu məsələyə gələcəyik. Buyur. Məsələn, deyirsiniz ki, İlham Əliyev mənim qardaşım, bəs niyə qardaşdan söhbət edəndə bu komandanın dəyişməsi məsələlərini qaldırmışsınız? Çox qaldırmışsınız. Siz ki, qozalar evidir. Çox qaldırmışıq. Siz bilirsiniz, nə cavab edin? Yox, niyə? Məsələn, çox böyük işlər görülübdür. Ən böyük kitləri vurmuşuq. Adlarını çəkin. Məsələn, Ziya Məmmədov. Ziya Məmmədovu məhv eləmişik. Əlində olan Azərbaycan xalqının oğladığı var dövlətin bir hissəsi alınıb, bir hissəsi xaricdə gizlədir. Daha sonra Eldar Mahmudov Azərbaycan dövlətçiliyinə xəyanət etdiyinə görə məhv eləmişik. Üçüncü, yaxın günlərdə Fazil Məmmədovun Azərbaycan xalqından oğradığı 45 milyardı mən açdım, tökdüm. Və bu məsələdə də ciddi şəkildə bu cür qüvvələrin üzərinə getdik və artıq nəticəsi də bəllidir. Və bu başlanıcıqdır. Görün, nə qədər bundan sonra bu cür məmurlar var. Ona görə də bilsə nə tərdir, bu insanlar həddindən artıq İlham Əliyevdən belə deyək, onun humanistliyindən, demokratiyadan istifadə elədilər. Və ölkədə kifayət qədər bugünkü vəziyyətə gətdilər, çıxartdılar. Böyük bir narazılıq yaradıblar. Bunu biz daima maliyyə. Onlar çox oturuşurlar. Özünüz də bunu deyirsiniz dəfələrlə ki, onları dəyişmək sizə asan gəlir. Bir sənə tərəf, mənim üçün o bir üstəcə bir barabar iki eləyir. Ayrı cür ola bilməz. Bəs niyə qardaşınıza bunu demirsiniz? Yox, qardaşıma deyirəm. Qardaşım bilsən nə, qardaşım bu məsələlərdə yerəm, başlayıbdır, gedir. Mən düşünürəm ki, indi ya o seçiləcək, ya mən seçiləcəm. Bunun heç fərqi yoxdur. Bu da o addımlar atmalıdır və atacaq da. Yəni bu artıq bilirsiniz, qocalar evində elə baş nazirin müavinləri bu gün liftlə belə deyək də dirsəklə oturub kabinetdə durur. Məsələn, yeriyə bilmirlər, qalxa bilmirlər. Niyə? Məsələn, Abiş Şərifov orada, ondan sonra Elçin müəllimin düzdür, biz onun atasına böyük hörmətimiz olubdur. Əfəndiyevin və digərlərinin. Məsələn, İsmət Abbasov kənd təsərrüfatı sahəsinə baxan bir müavindir.
Bu adamın bugünə qədər siz görübsünüz. Ola bilər mənim gözlərim kordur ya da qulaqlarım kardır. Bu rayonların birinə çıxıb hələ kənd təsərrüfatından bağlı bir dənə taxılın belə dəyiş getib harda əkildiyini görmüşdü. Yəni bunların orada oturması mənasızdır. Və digər oradakı müavinləri, ondan da barabar digər nazirlərin. Bilsən atar ölkəni gətirib elə bir səviyyə çatdırıblar ki, bu gün ölkədə böyük bir narazılıq dalğası var. Bunu biz gizlətmə. Bunu etiraf edirsiniz. Bəli, bunu ya bəli. Ya bu bilsən atardı. Biz nöqsanları görürük və nöqsan hansı sahələrdə daha çox narazılıq var? Əsas əhalinin işsizlik məsələsi məsələn rayon kənd rayonlarında böyük narazılıq var. İnsanlar məsələn belə deyək də artıq mağazalarda o listlər qoyublar, kitablar qoyublar, borc nisiyə dəftərləri artıq dolubdur, vermirlər. İndi siz görürsünüz ki, cəmaatın alıcılıq qabiliyyəti aşağı düşübdür. Bunu eləyən kimdir? Bunu eləyən məmurlardır. Amma prezidentin keçirdiyi müşavirələr oldu. Siz yəqin bilirsiniz də bunu. O da prezident özü də məmurlar deyir ki, kənd təsərrüfatında böyük işlər görülür. Artıq belə deyək də özəlləşmə işləri daha da genişlənir. Kəndində artım var. İdxaldan azalma gedir, eynən xətlə aşağı inir. Bu fikirlərə münasibət necədir? Bilirsiniz, mən necə? Mən bilirsiniz ki, çox obyektiv və çox belə deyək, hər şeyi qorxmadan, cəsarətlə həqiqətə dəymir insanım. Məsələn, kənd təsərrüfatını məndən çox belə deyək də tənqid eləyən olmayıbdır. Amma mən özüm son vaxtları, bilirsən bu seçkilə bağlı, seçkidən də qabaq bizim rayon təşkilatlarında, rayonlarda olan görüşdən, baxıram artıq kənd təsərrüfatında böyük belə deyək də olmasa da nisbi bir inkişaf var. Məsələn, mən bir kənd təsərrüfat muzeyi yaradıblar. Çox uzaqda da deyil, sizlə barabar gedib baxa da bilərik. Sizi inandırım ki, məsələn, bəlkə heç bir dövlətdə bu yoxdur. Amma sadəcə onun reklam eləyib, bunu cəmiyyətə təqdim eləyə bilmirlər. Və yaxud da ki, kənd təsərrüfatının özündəki inkişafı ortaya qoya bilmirlər. Nədir bu da? Bu da bəzi insanların monopolist belə deyək də düşüncəsinə rəvayət. Bəzilər kimlərdir? Məsələn, Azərbaycaniyə kartoşkanı başqa yerdən gətirirlər. Kim gətirir? Məsələn, bizim şeyximiz. Şeyx, Allah şükür bəli. Bəli. Allah şükür bəzədə prezident İlham Əliyevə dəstək verir. Nə olar ki? Ona görə də bəsən nətərdir bu işlərin üstünü basırmaqdan ötəri hər hansı bir sahədən yapışmalıdırlar mı? Daha sonra məsələn Azərbaycanda xüsus sahələr var ki monopoliyalardadır, imkan vermirlər. Nəyə ehtiyac var ki biz taxılı başqa dövlətlərdən gətirək? Niyə? O cümlədən əti. Bəli. İdxalı artıbdır. Bəli. Belə fevral, yanvar ayında. Yaxşı. Mən bircə şey, bugün Azərbaycan quşçuluq fabriklərinə kifayət qədər quş əti istehsal olunur. Bəli. Nəyə ehtiyac var ki Ukraynadan gedib mənşəyi bilinməyən toyuq əti gətirək? Mənşəyi orada indi içinə nə vurulur? Bu millət onu... Sizində bundan bağlı faktlar var mı? Bəli, kifayət. Niyə uzaq? Niyə gəlin gedək marketlərin hər hansı birinə girəcək, görəcək ki orada salafana püçürlər, heç bilinmir ki nə ətidir. Bu hər halda belə deyək də ərzaq təhlükəsizliyi məsələsidir. Qoy zəhmət çəksin, bu ərzaq təhlükəsizlik komitəsi kimisə ora qoyublar, kimisə qohumudur, dostudur, aparıb qoyublar. Həkim də onun iş başına çıxmış, o nə deməkdir? Kimdir o? Bilmirəm mən. Deyirlər ki onu güya ki Əhliman Əmraslanov pulunu alıb aparıb ora qoyub durubdu. Kim qoydurubdu, kimin dostudur? Bəli, əlbəttə ki mən bunlar məhkəməyə verir. Versinlər məni məhkəməyə. Niyə verə bilmirəm ki? Burada bir sənət tərdi. Bizə bizim bəzi məmurlar var. Bu gecə kimlə yatıb, kimlə dururlarsa onun sabah bacısı ya bacısının vəzifədədir. Ona görə biz bu günə qalmışıq. Yəni siz dediniz ki, Qocalar evini buraxacağam. Yəni bu adətən hər kimsə prezident seçsə, hətta İlham Əliyev özü də seçilsə, Nazirlər Kabinetini buraxmalıdır. Siz orada məsələn kimin saxlanmasının tərəfdarısınız? Bir neçə məmurdan başqa, bir neçə nazirdən başqa mən düşünmürəm ki, orada çox adam qalsın. Konkret ad çəkməyəcəm. Yox, ad çəksəm sırası bu seçkilər əvəzində deyəcəklər ki, Hafiz Hacıyev falan nazirlər orgiyədir ya da maliyyə verir, ortaya salır. Deyirlər, yəqin izləyirsiniz ki, sizin adınızı müxtəlif nazirlərin adını. Mən də bir sənətə çox şey deyirlər. İndi mən bəzi insanlar bu gün indi bayaq mən səhər hər gün mən səhər saat 8-də 9-da işdə oluram və bütün dünya mediasından tutmuş sizin o yerli media Avropada onlar o YouTube-da olanların hamısına baxıram. İndi təbii bizim bəzi partiya sədrləri bu gün prezidentdən namizəd olanlar gedir Vidadi İskəndərliyə deyir ki, falan kəslərə milyonlarla veririk. Əsən bir sənətə bu düzgündür indi mən hər halda görüşəndə deyəcəm öz adınla danışsın, gəl başqasının yanına. Bilsən söhbət buraxmaqdan getmir. Söhbət Azərbaycan xalqından 30-20 ildir oğradıqları pulu qaytarılmasından gedir. Bu 20-30 ildir deyirsiz, daha sonra mənimdə. İlham Əliyev niyə bunları bəzədə saxlayır? Qardaşlarım, bilsiniz deyirsiz ki, mən onunla görüşürəm. Ay qardaşlarım, bilsin necədir? İlham Əliyev bilsən tək bir adamdır. Bu gün Azərbaycanda, dünyada elə bir proses başlayıb ki, ancaq Azərbaycanda İlham Əliyevi görürlər tək. Siz kütləsi verirsiniz? Təbii. İndi siz görürsünüz Avropanın şəhərlərində İlham Əliyevlə mənim şəkillərimi aparıb belə deyək xoşa gəlmək yerlərə yapışdırırlar. Aynen. Niyə? Sual ortaya çıxır. Mən nəyini yemişəm bunları? Mən nəyini yemişəm? Yaxşı, niyə tək İlham Əliyev? Tək niyə İlham Əliyevdən yapışıblar?
Han Azərbaycanın xaricdəki səfirlikləri, heç olmasa o yapışdırdıqları şəkilləri gəb oradan cırmırlar. Han Azərbaycan məmurlarının xaricdə saxladığı 5-10 dənə arvadı, hərəsindən olan uşaqları nə gəb onları cırmırlar. Sizin də bundan bu çox ciddi təmələr. Bəli. Faklarınız var? Faklarım var, nə yoxdur ki? Mən faklarla danışıram və faklarla da danışmağa hazıram. Nəyə görə bugünkü məmurların hamısının xaricdə Londonda villaları var? Adlarını çəkə bilərsiniz? Niyə yoxdur ki? İsmət Abbasovun. Təkcir İsmət Abbasovun. Ziyan Məmmədovun. Olbusan digər adlarını bu gün yadından çıxar. Hamısının. Yəni televiziya çıxışlarınızda bu barədə danışacaqsınız. Təbii indi bunlar hər halda mən sizin televiziya verdiyim müsahibədində mənim özümün platformam hazırlanır. O platforma uyğun. İTV-də ondan sonra. Bəli, təbii. Bu isə necədir? Bu gün Azərbaycanda bir təbii bir haqsızlıq görürəm mən. Niyə İnanoy belə deyək də iki nəfərdən yapışıblar? İlham Əliyev Hafsacıyev. Başa düşün. Bax söhbət İlham Əliyev axı niyə demirlər ki, Azərbaycanın məsələn 45 milyardını xaricə ötürən Fazil Məmmədovdan yapışıblar? Niyə yapışmırlar ki, rayon icra hakimiyyətinin başçılarının ermənilərlə Çölün şəhərində böyük poliklinikalar açıblar? İndi deməyəcəm. Bunu da açacaqsınız? Açacağam. Mən bunu açacağam. Narahat olmayın. Azərbaycan xalqını. Bu gün bəzən deyirlər ki, Azərbaycan müxalifəti seçilir. Əlbəttə ki, bu gün deyirlər ki, Azərbaycan. Bəzən deyirlər ki, bunları Hafiz Hacıyev. Bu Azərbaycanda yəni prezidentliyə namizəd Müasir Müsavat Partiyasının sədri. Bu gün Azərbaycanda elə bir ənənə formalaşıb ki, bir nəfərdən yapışırlar. Niyə Azərbaycanın sərvətlərini başqa... Buna kim şərait yaranır? Qardaşım, burada şərait söhbət... Bir nəfər hamıya nəzarət edə bilər mi? Edə bilməz. Niyə nəzarət İlham Əliyev özünə dəstək almadı, sizi yüksək vəzifəyə təyin edir? Təbii, hər halda bu seçkidən sonra mən düşünürəm ki, mən ən yüksək vəzifələrdə olmağa layiqəm. Mən ölkə prezidentliyə 4-cü səfər namizədliyimi vermişəm. Və mən özümdə cəsarət tapıb bu məsələlərdə özümün namizədliyimi irəli sürəm. Və bu gün Azərbaycanda yeganə müxalifət partiyası ki, Müasir Müsavat Partiyası seçkilərdə iştirak edir. Və mənim... Vəzifədə olsanız o sahəni belə normal hala gətirə bilərsiniz. Mən istərdim ki, Azərbaycan xalqının bugünkü, mən istəyirəm prezident olam. Mən prezidentdən aşağı vəzifə özümə görmürəm. Məsələn, seçilməsəniz də. Seçilməsəm, hər halda koalisyon bir hökumət qurmağa hazıram mən. Məsələn, mən istərdim ki, Azərbaycan xalqının bunu dəftərə yazdıqları, dəftərlər artıq dolubdur, mağazalardan hissə dəftərlərə yığışdırılsın. Azərbaycan xalqının bu gün belə mənəvi haqqı var ki, çox yüksək səviyyədə yaşasın. Hansı sahəni daha yaxşı normal? Məsələn, mən istərdim ki, nəyə lazımdır bu gün 100 dənə təşkilat yaranıb, ərzaq komissiyası, nə bilim, o bu qardaşlarım, gəlin bir dənə böyük bir dənə bunun hamısını yığaq bir oca. Bir oca. Keçmişdə SSR devrində Agroprom var idi. Onun da sədri, baş nazirin birinci mavidir. Evet. Belə bir səlahiyyətlə və yaxud da ki, vitse prezidentlik səlahiyyətinin biri verilsin, misal üçün, bu da olmalıdır, seçki yolundan, vitse prezidentin seçki yolundan olmalıdır. O verilsin, Hafsacıyev xalqı bu vəziyyətdən köməkli eləsin, kim olacaqsa prezident ona köməkli. Və yaxud da ki, özün prezident olana sonra bunların hamısını həll edəcəm. Türkiyə 80 milyonu əhalidir. Bəli. Orada 27 dənə nazir var. Baş nazirin belə deyək də 2 dənə dövlət naziri var. Bəli. Azərbaycan 10 milyon hələ yoxdur. Bəli. Siz də bilirsiniz ki, baş nazirin 4 dənə müavini var. Nə qədər nazirlər var, komitələr var. Ehtiyac var mı bunlara? Qətiyyən. Məsələn, nəyə ehtiyac? Sonra nə qədər olmalı? Məsələn, mən fikirləşirəm ki, hardasa bir 40% xisara getməlidir. Kabinet. Bəli, nazirlər kabineti xisara getməlidir. İkinci bir tərəfdən, Azərbaycanda vitse prezident institutu yaradılıbdır. Bəli. Bu nazirlər birbaşa prezidentə məlum açot verirlər də və vitse prezidentlərin biri bu sahəyə rəhbərlik eləyə bilər və Azərbaycanda ərzaq təhlükəsizlik dövlət komitəsi yaranar. Kənd təsərrüfat naziri də onun içində gedər. İndi bir gün onun bunun belə deyək ki, dostu. Əksəriyyətdir, hamısı onun içində gedər və o sahənin də rəhbəri baş nazirin hökumətin birinci müavini olar və dövləti bu sahədə böyük köməkli eləyə bilər. Biz necədir? Bizdə işi bilənləri yox, işi bilməyənləri vəzifə qoyuruq. Üzr istəyirəm. Elə bir atın qabağına aparıb ət qoyuruq. Obisində qabağına gətirib arpa qoyuruq. Arpa qoyuruq. Yaxı, buna nəyə ehtiyac var? Bu da böyük bir narazılıq dalğası yaranır, yarana-yarana gedir və başlayırlar ki, prezident hara baxır. Ay qardaşlarım, prezident bir nəfərdir. Niyə demirlər hökumət hara baxır? Niyə hökumətlər üzvlərini biz... Mən, məsələn, indi mən çox üzr istəyirəm, mən həmişə çəmbə olmuşam. Mən belə şey... Məsələn, bəzən bizim belə deyək də, digər qüvvələr həmişə prezidenti təhqir edirlər, tənqid edirlər. Çünki üzr istəyirəm, məsuliyyət konstitusiyaya görə prezident. Qardaşım, bilirəm. Qəbul edirsiniz bunu? Bəli, təbii, mən bunu. Axı, bilsən, onda bax, bu hökumət nəyə lazımdır? Bu nazirlər kimə lazımdır? O sualı siz prezidentə cavab. Yox, mən verirəm, axı, prezident ictimai nəzarət. Prezident dəfələrlə deyib ki, ictimai nəzarətə gücləndirin. Məsələn, bizim partiyanın nəzərində ictimai nəzarət palatası yaratmışıq. Partiyanı, məsələn, bütün rayonlarda mən sizə göstərə bilərəm. Məsələn, indi burada o sənədlər var idi. Hansı rayonlarda o şikayətçi? Məsələn, imza topladınız. 45 min imza
yaxın toplamısınız da bildiyimə görə. Bəli, bəli. Hansı rayonlarda daha çox şikayət, narazılıq gördünüz? Aşağı rayonlarda, məsələn, mən sizə açıq deyim. Bugün Suraxanı rayon icra hakimiyyəti deyir, Bağdatda kör xalfa burada mənəm. Sən kimsən, Gülqar Məmmədovsan, nəsən? Sənin bir əyin xaricdən maliyyələşən qüvvələrin cibindədir. Bir əlin hakimi. Sən bu hakimiyyətə necə sadiq ola bilərsən? Rayonlarda. Rayonların əksəriyyəti desən ki, hansı rayonlar belə deyil? Mən onları sizə deyərəm. Söhbət bu yekuna Aksu müəllim. Ümumiyyətlə neçə faiz səs toplamaya belə deyək də əminsiniz? Mən tam əminəm ki, əgər biz bu gün seçkiləri tam normal şərait isə Hafsa Ziyev Azərbaycanın prezidenti seçilir. Neçə faiz deyəm? 55%, 56% mən özümə səs gözləyirəm xalqdan. Niyə? Xalqla görüşlərimi, xalqın içində olmağımı. Xalq açığı mən sizə deyim. Bugün bəzən mən bunları deyirəm, kimlərsə bunu yaltaqlıq kimi qəbul edirlər. İndi mənə də yazırlar, söylürlər, təhqir edirlər, aparıb şəkillərimi Londonda zibil qutularına yapışdırırlar. Başqa illər. Bugün iki nəfərdən başqa heç bir adamın şansı yoxdur. Düz təbii, o bizim mən namizədləri üzr istəyirəm. Onların da böyük hörmətim var. Onlarla da münasibətlərim var. Amma bugün gəlin görək onların birini tanıyan var mı? Yoxdur. Amma bugün bizə gündə yüzlərlə, minlərlə məktublar gəlir. Və bugün rayonlardan mənə bura qəbula gəlmək istəyən insanlar var ki, dərdimizi sən deyirsən. Xalqın deyir, dərdini deyən bir nəfər var. O da Hafiz Hacıyevdir. Ona görə də mən bütün varlığımla bu dövlətçiliyi müdafiə edəcəm. Bu dövlətimin axıra qədər getməsini, yaşamasını müdafiə edəcəm və Dağlıq Qarabağ məsələsində çox ciddi ortaya mövqe qoyacağım. Əgər bu xalqım məni seçsə bir aydan sonra mən Xankəndə paytaxtımı köçürəcəm Xankəndə. Mən xalqdan səs istəyirəm, istəyirlərsə Qarabağ azad eləsinlər, yaxşı dolanışıqları olsun, korrupsiya bu məmurların başından asın, xaricdə milyardlarını Azərbaycana qaytarım, səs versinlər, sonra giləylənməsinlər. Hörmətli Meydan TV-nin tamaşaçıları, bugün biz 11 aprel növbədən kənar seçkilərlə bağlı namizədliyini irəli sürən Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyevlə söhbət etdik. Təşəkkür edirik.